Salam, 4-cü sinif səhifə 55-də 4-cü, 5-ci, 6-cı məsələnin həllini deyəcəm. 4-cü məsələdə fikrimdə bir ədəd tutmuşam. Bunu tam hissə modeli kimi yazacaq. Fikrimizdə tutduğumuz ədədi bir dama ilə işarə edib. Bu ədədin üzərinə 4 əlavə edib alınan nəticəni, alınan nəticə dedikdə onu mötərizəyə alırsınız. 4-ə bölsəniz qismət 2000 olar. Damanı tapmaq üçün biz əməlləri tərsinə gedəcəyik. 2000-i vuracaq 4-ə. Alınan nəticədən də elə 4 çıxacaq. Bu da 8000 çıxılsın 4 deməkdir. Və bu da 7996 edər. 5-ci məsələdə bələdiyyə işçilərinin daha çox çiçək və daha gözəl şəhər devizi ilə keçirilən tədbirin birinci günü hər birinə 4 dənə olmaqla 1498 evə zambaq soğanı payladılar. Deməli, 1498 evə hər evə 4 dənə olmaqla ağ zambaq soğanı paylayıblarsa, 1498-i 4-də vurmalıyıq. 2-3 yadda, 6 da 3-39, 3 yadda, 16, 4-ü 4-ə vuranda 3 yadda, 9, 1 yadda, 5-5992 dənə ağ zambaq soğanı paylayıblar. Sonra hər evə 8 dənə olmaqla yenə evlərə paylayıblar. Qırmızı soğan paylayıblar. Qırmızı və ağ zambaq soğanların sayını bərabər olduğu nəzərə alınmalı. 5992 dənə ağ zambaq paylayıblarsə, bizə deyir ki, elə 5992 dənə də qırmızı soğan paylayıblar. Amma hər evə 8 dənə. Biz ondan 5992-ni 8-ə bölüb neçə dənə evə paylandığını tapacağıq. 7-8-in 56, sonra 4, 72-də 8-də 749 evə qırmızı zambaq soğanı paylayıblar. Deməli, nə nədir? Əvvəlcə 1498-i 4-ə vurduq, 5992 aldıq, sonra da 5992-ni 8-ə böldük, 749-u tapdıq. 6-cı məsələ, fermer yetişdiyi kartofu hər birində eyni miqdarda olmaqla 4 mağazaya təhvil verdi. Kartof ümumilikdə 6 tondan cəmi 12 kg az idi. Deməli, 6-da. Fermer yetişdirdiyi kartofu hər birində eyni miqdarda olmaq 4 mağazaya təhvil verdi. Kartof ömrüydü 6 tondan 6 ton, 6000 kilogramdır uşaqlar. Ondan 12 kilogram az idi, 12-ni çıxırsınız, 5988 kilogram kartof deməkdir və 4 mağazaya təhvil veribsə, hər mağazaya təhvil verən kartofu tapmaq üçün 5988-i elə 6-ya böləcəyik, yəni 4 mağazaya, özür istəyirəm, 4 mağazaya təhvil verdiyi üçün 4-ə böləcəyik. 5-də 4, 1 dənə, çıxdı, qaldı 1, 19-da 4 dənə, çıxdı, qaldı 3, 8-də 9, 36 və burada 2, 28-də də 7, 1497 kilogram hər mağazaya kartof təhvil verilib.